Təmiz hava aylığı çərçivəsində Dövlət Yol Polisi tərəfindən həyata keçirilən maarifləndirici reydlər davam edir. Avtosfer az xəbər verir ki, Yasamal rayon Dövlət Yol Polisi şöbəsinin əməkdaşları rayon ərazisində analoji tədbir keçirib. May ayının birinden, iyun ayının birine kadar təmiz hava aylığı Daxilişlər Nazirliyinin Baş Dövlət Yol Polisi tərəfindən elan oldu və bu aylıq çərçivəsində avtomobilinizin mühərrikinin işləmə prinsipinin xüsusi avadanlıqla yoxlayacağınız baxacaqsınız və avtomobilinizin nasaz olub olmadığını, ətraf mühitə buraxılan karbon qazlarının miqdarının tam qaydasındadır, yoxsa əksinə qaydasında deyil, onu görəcəksiniz. Zəhmət olmasa avtomobilinizdən düşün. Tədbir zamanı saxlanılan avtomobillərin sürücülərinə ekoloji tarazlığın qorunması üçün avtomobillərindən ixrac olunan zəhərli qazların miqdarının normalar çərçivəsində olmasının vacibliyi izah edilir. Məlumun üzrə təmiz hava aylığı bir mayıdan günün birinə qədər. Bununla bağlı nəqliyyat fasiləsinin zəhərli qazların ixrac miqdarı ölçülür, yox sürücülər fasiləsindən. Bu isim nəqliyyat fasiləsinin mühərrikin saz və ya saz olmadığı yoxlamaq üçün və seç dərkizə maşın yoxlanacaq. Zəhərli qazların ixrac miqdarı Qeyd olunub ki, nasaz avtomobillərin ixrac etdiyi zəhərli qazlar ətraf mühitə eyni zamanda insan sağlamlığına təhlükə yaradır. Xüsusi texniki vasitə ilə yoxlanılan avtomobillərdən ixrac olunan qazların miqdarı ölçülüb. Əksər sürücülərin avtomobilləri normalar çərçivəsində olub. Normadan artıq zərərli qaz ixrac edən avtomobillərin sürücülərinə xəbərdarlıq olunub və tez bir zamanda maşını təmir etməkləri tövsiyə edilir. Hörmətli sürücü, idarə etdiyiniz avtomobil dizel yanacağıyla hərəkət edir. Amma o diqqəti çatdırım ki, kifayət qədər yanacağın yanmasında ciddi problem var. Ona görə ki, nəzərdə tutulmuş normadan ən azı 3 dəfə karbon qazının miqdarı çoxdur. Özünüz də şahid olduğunuzu gördünüz. Biləsiniz ki, bu inzibati xətalar məcəlləsində qayda pozuntusu olmaqla yanaşı, həm də bu cür nəqliyyat vasitələrinin idarə olunması ətraf mühiti çirkləndirir. İnsanlarımızın ən vacib olan havasını biz çirkləndiririk. Bax, bu məsələlərdə diqqətli olmaq lazımdır. Hər birimiz öz üzərimizə düşən məsuliyyəti ciddi şəkildə dərk etsək, hesab edirik ki, illər ərzində bu cür tədbirlərin nəticəsində də belə avtomobillərə qulluq etmədən idarə edənlərin də sayı azalacaq. Mən sizin bu nöqsanlığı, bu çatışmamazlığı tezliklə aradan qaldırmağınızı istəyən xahiş edirəm. Əməkdaşlarımız İnzibati Xətalar Məcəlləsinin 342-ci maddəsinə uyğun olaraq protokol tərtib edəcəklər. Lakin yazılmış protokol o məqsədlə sizə tətbiq olunur ki, siz bu nasazlığı tezliklə aradan qaldırasınız. Belə tədbirlər, belə yoxlamalar tez-tez keçiriləcək və növbəti dəfə siz bu proseslə üzrəşmə məqsədləri avtomobilinizin sazlığına diqqət etməyiniz vacibdir. Reyd zaman avtomobilləri həddindən artıq zəhərli qazlar ixrac edən sürücülər barəsində inzibati qaydada protokol tərtib olunub. Nərmin Əkbər, Avtosferaz. Əlbəttə xeyir olsun, polis mühərrikinin əksər. Nəqliyyat vasitənizin, bilirsiniz ki, təmiz hava aylığı ilə əlaqədar olaraq biz yoxladıq. Nəqliyyat vasitənizdə karbon qazının miqdarı normadan artıq. Avtomobiliniz böyük ehtimal ki, onun katalizator qurğusunda ya problem var, ya da ümumiyyətdir. Xahiş edirik, nəqliyyat vasitənizi bir mənalı şəkildə ustaya göstərin, lazımı texniki nasazlığı aradan qaldırın və bildirmək istəyirik ki, bu gün nəqliyyat vasitəsinin bu formada olması inzibati məsuliyyət yaradan hala uyğun olaraq da sizə inzibati xətalar məcəlləsinin 42-ci maddəsinə uyğun olaraq protokol tərtib olunacaq. Və bu nasazlıqda qısa zaman ərzində məsələ görürük ki, aradan qaldırasınız.